Bir sözlə bilin ki, biz bugün Avroviziya havasındayıq. Tamamilə və doğrudur. Və nəinki mən və həmkarım Azər. Eyni zamanda da bizim gözəl həmkarımız Mahilə Əlizadə də Avroviziya havasındadır ki, birbaşa 2012-ci ildə biz 2011-ci ildəki qalibiyyətimizdən sonra 2012-ci ildə Avroviziyaya ev sahibliyi etdiyimiz an məhz bunun üçün tikilmiş və istifadəyə verilmiş Kristal Hall-a yollanıb və bu Kristal Hall-da özünün də maraqlı bir müsahibə olacaq. Bizimlə gözəl bir söhbətlə bölüşəcək. Bir sözlə biz bugün Avroviziya dalğasındayıq. Bizə paytaxt Bakıda daimi Avroviziyanı hiss etdirən unikal bir abidədir, tikilidir Avroviziya üçün tikilən kristal zalı. Çox gözəl. Mahilə, xoş gördük sizi. Yeri gəlmişkən bu möhtəşəm arena mənim üçün həm də səs Azərbaycanlı assosiasiya olunur. Nə yaxşı. Xoş gördük. Bu gözəl. Doğma gəlir. Hə, iki qat doğma gəlir. Hələ bizim doğma əməkdaşımızı da orada görürlər. Əziz Mahilə, sabahınız xeyir olsun. Şadıq sizi görməyə. Sabahınız xeyir mənim dəyərli həmkarlarım və bizi izləyən əziz izləyicilər. Mən də sizi, səsinizi eşitdiyimə görə çox şadam. Qeyd elədiyiniz kimi mən bugün sizi Bakı Kristal zaldan salamlayıram. Bayaq da qeyd etdiyiniz kimi bura bizim üçün əsas 2012-ci ildə Avroviziya mahnı müsabiqəsi üçün tikilib. Ona görə daha doğmadır və bugün də bizim təmsilçilərimiz bizi öz mahnıları ilə təmsil edəcəklər. Mən istəyərdim ki, bu gözəl abidə ilə bağlı bizim həmsöhbətimiz bizə məlumat verilsin. Həmsöhbətim Kristal Hall-un tədbirlərin təşkili şöbəsinin müdürü Aytən Mehrəliyevadır. Sabahınız xeyir Aytən xanım. Salam, sabahınız xeyir. İlk öncə belə bir əlamətlər gündə yanımızda olduğunuz üçün minnətdarlığımızı bildirmək istəyirəm. Bəli, düzgün vurguladınız. 2012-ci ildə Elayniki duetin qələbəsindən sonra Baku Kristal Hall Avroviziya mahnı müsabiqəsinin keçirilməsi üçün ev sahibliyi etmişdir. Tikinti cəmi 9 ay ərzində olmuşdur. Aprel ayında tikinti başa çatmışdı. Rəsmi açılışı isə 7 may tarixində olmuşdur. Bəli, sizin də qeyd etdiyiniz kimi rəsmi açılış ayın 7-si olub və bu münasibətlə də sizi təbrik eləmək istəyirik. Və ümumiyyətlə öyrənmək istəyirdik ki, məsələn, müəyyən tədbirlər var, idman əyləncələri var ki, burada keçirilir. Ümumiyyətlə, buranın tutumu nə qədərdir, burada tədbirlərin təşkili prosesi necə olur, bunlarla bağlı məlumat verməyinizi istərdik. Bəli, burada yerli ulduzlarının, sonra dünya ulduzlarının konsert proqramları olur, idman yarışları keçirir və s. Baku Kristalın ümumi tutumu 23 min nəfərdir. Onlardan 9300 tribuna ərazisidir, 14 min isə ayaq üstü zonasıdır. 2012-ci ildə Avroviziya mahnı müsabiqəsindən əlavə burada dünya ulduzlarının çıxışları olmuşdu. Jennifer Lopez, Rihanna və Shakira ulduzlarının konsertləri baş tutmuşdur. Həmçinin 2018-ci və 19-cu illərdə Formula 1 yarış həftəsi onun konsert proqramı Baku Kristal'da keçirilmişdir. Burada dünya ulduzları Cardi B, sonra Jamie Rockway, Axwell Gross və digər ulduzların çıxışları olmuşdur. Hazırda buranı bu qədər boş görə bilərsiniz. Ancaq Aytən xanımın da qeyd elədiyi kimi belə böyük tədbirlər baş tutan zaman burada, bura izdihamla dolu olur. Ümumiyyətlə öyrənmək istəyərdik ki, əlavə olaraq qeyd elədiyiniz kimi dünya şöhrətli ulduzlar da burada çıxış eləyib. Bəs bundan əlavə bilirik ki, idman yarışları da burada təşkil olunur və bundan da başqa Texnofest ölkədə səs salan və çox böyük bir tədbir baş tutmuşdu. Siz buna da ev sahibliyi eləmişsiniz. İstərdik ki, bununla bağlı da düşüncələrinizi öyrənək. Bəli, Texnofest Azərbaycan 2022-ci ildə baş tutmuşdur. Texnofest Azərbaycan eyni zamanda iki məkanda olmuşdu. Həm arenada, həm də ki, mətbuat mərkəzində çox böyük bir tədbir idi. 150 minə yaxın insanlar gəlib, ziyarətçilərimiz var idi. Sonuncu gözlənilən tədbirlər isə Game Summit tədbiridir. O, 31 may, 1-2 iyun tarixlərində baş tutması nəzərdə tutulub. Onun açılış mərasimi isə dünya ulduzu John Newman çıxışı ilə olacaqdır. Bu 12 il ərzində sözsüz ki, çox böyük fəaliyyətiniz olub və olmağa da davam edəcəkdir. Ümumiyyətlə, komandanıza nə arzulamaq istəyərdiniz bundan sonraki 12 il və digər illərdə? Uğurlarımız bol olsun. Yenə də həmişə işləyək, yaxşı keçsin həmişə. Biz də ümid edirik, sizə bol-bol uğurlar arzu edirik. Çox təşəkkür edirik dəyərli məlumatınıza görə, məlumatlarınıza görə. Bizdən bugünlük bu qədər, Kristal Hall-dan bu qədər. Qeyd elədiyimiz kimi bugün Avroviziya mahnı müsabiqəsinin yarım final mərhələsidir. Biz də öz adımızdan, kollektivimiz adından təmsilçilərimizə uğurlar arzu edirik və səslərinin daim belə gözəl yerlərdən gəlməsini arzu edirik. Təşəkkür edirik, sağ olun.
Biz de size teşekkür edelim Mahile. Etraflı, güzel, ışıklı bir bağlantıyla bizi seyir tezden sevindirdiniz. Uğurlar size.